Salam, hər vaxtınız xeyir olsun. 5 may 2024-cü il tarixində güvən kurslarının sınaq 10-un 10-cu sinif üzrə tarix suallarını gəlin izah ilə tanış olaq. 31-ci sualda qeyd olunur ki, Amudəryadan bütün Xorasan Şah İsmailin əlinə keçir. Səhvi geniş ərazinin imperiya çevrilir. Söhbət 1510-cu ildə ki, Mərv döyüşündən gedirdi. Şirvanşahların varlığına Şah İsmail yox təhmasib son qoyub. Qızılbaşlar İsmailin dövründə odlu silah əldə eləmiyib, Abbasın dövründədir və yaxud da Hörmüzü itirmişik, azad eləməmişik və burada cavabımız olur D variantı. 32-ci sualın demək, uyğunluqdur, xəritə uyğunluğunu qeyd etməmişdən əvvəl nəzərinizə çatdırım ki, məhz 2024-2025-ci il tədris ili üzrə dərslərimizə, hazırlıqlarımıza qeydiyyat davam edir. Siz də aşağıdakı 055-437-53 nömrəsinə yazmaqla istər növbəti ilin 9-10-cu, 11-ci sinif abituriyentləri, istər müəllimlərin işə qəbuluna, sertifikasiya imtahanına və digər hazırlıq istiqamətləri üzrə hazırlaşan şəxslər həmin bağlı nömrəyə yazmaqla əlaqə saxlaya bilərlər. Bu nəzərinizə çatdırın və burada Osmanlı işarə olunubdur, hansı ki Türkiyə, Böyük Britaniya və Almaniya ərazisi. Granada əmirinin süqutu uğradılması 1492 İspaniya aiddir. Anı çıxat cavablardan, anı elə cavablardan çıxdıqda da artıq işiniz böyük bir qismi həll olur, demək olar tam həll olurmuş. Niqbol döyüşündə Səlcuqlara qalib gələn 1396-da Osmanlıdır, Tudorlar tərəfindən idarə olunan yenə İngiltərədir, 30 illik müharibədə iştirak edən yenə Almaniyadır və Anglikan kilsəsi də yenə İngiltərədə meydana gəlmişdir. Çar 1846-cı il reskriptinə əsasən Xəzər vilayəti mülkədarlarının torpaqları müsadirə edildi. Xəzər vilayətinin əksinə torpaqlar özlərinə qaytarılır, ağaların, bəylərin, onların irsi mülkiyyət hüququ kimi təsdiq edilir. Yəni B variantı. Komendant Dərəsulu 40-da ləğv olunmuşdu, bu 1847-də idi. Tərqəçi, bidətçi ruslar 1830-cu ildə köçülmüşdür. Toxtamış xanın Moskvanı ilə keçirdiyi il 1382-dir. Şirvanşahlarında da dərbəndilər sülaləsi hakimiyyətə gəldi. Şirvanşah 1. İbrahimin başçılığı ilə paytaxt 1192-dir. Bunun hansısa bir dövrü yoxdur. Sənətkar bəndərin başçılığı ilə üsyan baş verdi. 1231 heç Şirvanşahlarda deyil. Eldənizlərin köməyi ilə sahə çevrilişin qarşısı alındı. Məhz 1. Axistan hakimiyyətə gətirilir 1160-da və bu arada qeyd edeyim ki, hökmdar Məlik adlanmağa başlanır 1066-da. Tabi edilməsi ilə idi. 11-ci əsrə aid buraxılmış şifahidə Qaraxanlı Qəznəli hazırda Səlcuqları müəyyənləşdirək. İsfahandan paytaxt Reyə heç vaxt köçürülməyib, əksin olub Reydən İsfahana. Mahmud 1123-dür. 1118-ci ildə hakimiyyətə gəlir. Səncər ona görə çıxırıq cavablardan. Abbasilər 1055-də asılı hala salınmışdır. Cavabımız olur D variantı. 36-cı suala baxırıq, doğru cavab istəyir. Eldənizləri Monqollar yox, Xarəzmşahlar süqutu uğradı. Bərdə yarım müstəqil feodal dövlətinə əsası qoymuşdu Salarilər sülaləsi, xeyir, bu Məziyyədə sülaləsi idi. Reyşənin samanilərdən alır Yusif, C variantı doğrudur. Qazan xan məhkəmə silahatı yarımçıq qalır, mərkəz Bəs şəhəri idi. 17-ci əsrdə yaşamış alimlər Nəsrəddin Tusi Marğa rəsədxanasının tikintisində iştirak edənə görə düzündür. Dövrünü bilmək də yaxşı olardı, amma hər bir halda yəni Marğa rəsədxanası 13-cü əsrdir, yəni variantlarla da işləyə bilərdiniz. Burada B variantı doğru gəlir, çünki mən bilirəm ki və hər zaman müraciətlər də bu hissədən olur ki, bəs mədəniyyətdə çətinlik çəkirik. Variantlarla da işləmək var. Məsələn, Məsud Davudoğlu. Yəni, bu adam 11-ci əsrdə yaşayıb, çıxırıq. 11-12-ci əsrlər dövründə hansı ki, demək, bunu öyrənmişdik. Yəni, Qız Qalası məsələsi və Fəzil Fərdətinin Şirvani yenə həmçinin. O da astronom, yəni çıxırıq cavablardan. İbrahim Osmanoğlunun burada görüb cavablardan çıxırıq və beləcə yəni variantlarla işləmək olur bir sözlə. Qəbilə şəhərinin paytaxt olduğu dövr Albaniyada. Yəni, eramızdan əvvəl 4-cü əsrin, son 3-cü əsrin əvvəlləri və bizim eramın 444-ünə qədər təxminən paytaxt Qəbələ olubdur. Aqiyen 498-də çağırılıb uyğun gəlmir. Mehranilər paytaxt Bərdə olanda hakimiyyətdə idi. Qul əməyindən heç vaxt geniş istifadə edilməyib. Azərbaycanın hər hansısa bir dövlətində məzdəkilər 481-də başlayır, uyğun gəlmir və təbii ki, Y variantı olur. Şanlı İnqilab niyə baş verdi? Çünki A variantı yanlışdır. Şanlı İnqilab 1688-də olur. O dövrdə də respublika deyildi, monarxiya idi dövlət. Uzun müddətli parlamenti 1653-də ləğv olunub, yenə uyğun gəlmir. İkinci James katolik mütləqiyyət rejimi yaratmağa çalışır. Ona görə məhz Oranli Vilhelm taxta gəlir, Şanlı İnqilab edir. Xəritədə paytaxtlar rəqəmlərlə verilmiş söhbət. Şamaxıdan gedir, Şirvanşahların paytaxtı və Gəncədən gedir Şəddadilər. Yəni Şəddadilərindən Şirvanşahların 11-ci əsr dövrü. Salari dövləti heç mövcud deyildi. Hərbi donanma heç bir Azərbaycan dövlətində olmayıb, yalnız Axəcidə olur ilk dəfə. Səlcuqların hücumları da təbii ki 1054-cü il, 1066-cı il cavabımız olur C variantı. Və ya Şirvanşahlar Azərbaycanı
15-ci əsrin əvvəllərində birləşdirib. Şəddadilər heç vaxt birləşdirməyibdi. Slavyanlar da köməyə çağıran şəddadilər olmuşdu. 41-də doğru cavab istəyir. Sərkarlar sülaləsi Gəncədə hakimiyyətdə olmayıb, Şamaxıda olublar. Georgievs müqaviləsinin imzalanması 1802-də imzalanır, amma Quba xanlığında yerli bəylərdən ibarət əyalət şurası bu 1806-da yaradılmışdı, uyğunsuzdur. Daha sonra C variantı doğrudur. Qalsın o, Balıqaya döyüşünə Pənahəli xan qələbə qazanır, bəli, amma Urmiya xanlığının tabiliyindən xilas olur 1763-də. Və bu da Şiraz hadisələrinə görədir. Rus qoşunları Abbasabadı işğal edir, amma ikinci Rus-Qacar müharibəsi dövrünə düşür. Yəni, birinci Rus-Qacar müharibəsinə düşmür. C variantı öz növbəsində doğrudur. Hansı ki, 1755-ci il Çələbinin yürüşü uğursuz olur. Verilənlər burada təbii ki, aiddir Hintlərlə Yunanlara. Çünki Romalılar Əhəməni ilə və yaxud da Şumerlər və ya Çinlilər və ya Vandallar Əhəmənilərlə mübarizə aparmayıbdır. Məntiq ardıcıllıqdır. Xəlullahla Canşah bir dəfə müttəfiq oldular 1460-cı il Samur döyüşündə. Burada Şeyx Cüneydi qətlə yetirdilər və beləliklə də Ərdəbil hakimliyinin, Səfəvilərin Dağıstana, şimala doğru yürüşləri uğursuzluqla nəticələndi. Yəni Kəsranilər yox, Dərbəndilər hakimiyyətdə idi və yaxud Ərdəbil hakimliyi süqutu uğramır. Heydər yox, dedik Cüneyd öldürülür. Və cavabımız olur E variantı. Qızılbaşlar Ərdəbili zaten 1449-cu ildə tərk eləmişlər. Burada isə söhbət 1460-dan gelir. 44-cü suala baxaq. Peterburq, Rəşt və Gəncə müqavilələri qeyd olunub. Rusiya səfəvləri Əfqanlarla mübarizədə kömək eləməyə söz verir Peterburqda. Səfəv əraziləri Rusiya Osmanlı arasında bölüşdürülür İstanbul müqaviləsində. Gəlin B-ləri cavablardan çıxaq. B-ləri variantlardan çıxdıqda yenə də cavabımız alınır A variantı. Həqiqətən də doğruluğunu isbat eləyəsi olsaq. Yəni C variantı Rəşt müqaviləsində var. 1732-də Gəncə müqaviləsində yenə Xəzər sahili vilayətləri tamamilə tərk edir və təbii ki D variantı mərkəzlərdir, çünki bunların hamısı Rus səfəv arasında imzalanıb. 45-də deyir, daha əvvəl demək baş vermişdir. Məmlüklər 1206-da hakimiyyətə gəlir. Toxtamış 1395-də uçur. 3-cü xalq yürüşü 1189-da olur. Bu 1453-dür, bu da 1235-dir. Daha əvvəl olur C variantı. 46-cı suala nəzər yetirik. Eramızdan əvvəl 7-ci əsr deyir. Əsri harda gördünüzsə, bilin ki, söhbət dəmir dövründən gedir və dəmirdən geniş istifadə əkinçiliyin inkişafına gətirib çıxardır. Mətndə haqqında bəhs edilən Şirvanşah hökmdarı Huşəngdir. Həmin o şəxslə Əbülhican oxşarlığı, bunların elə bir ciddi oxşarlığı yoxdur. Yəni əsas Muğan ərazilərini tabe eləmələrdir, elə D variantı. Səlcuqlara qarşı mübarizə biz bunu kimə aid edə bilərik? Yəni heç birinə. Xalq üsyanı nəticəsində Hüşəngə aiddir. Türk mənşəli sən deyil, ərəbdirlər. Sonradan türkləşirlər. Muğan ərazisinin tabi edilməsi. Muğan ərazisinin tabi edilməsini qeyd elədik. Daha doğrusu Abbasilərin hakimiyyətinin zəifləməsindən sonra demək, hakimiyyətə gəlmələri. Bu da yenə yanlış olur. 48-ci suala baxaq. 1215-ci ildə imzalanıb Böyük Azadlar Xartiyası. İri feodallara geniş hüquqlar verilir. Parlament qanunların xeyri elə səhv cavab B-dir. Niyə? Çünki parlament 1265-də çağırılıbdır. Burada isə məsələ 1215-dən gedir. Demək ki, elə parlament yanlışdır. Həqiqətən də bəli, vergi ala bilməz və s. bunlar doğrudur. Təbrizli deyir əhali niyə üsyan qaldırdı 15-ci əsrin əvvəllərində. Çünki Əmir Teymurun oradakı varisləri çox öz başınalıq edirdi. Vergilər həddindən artıq qaldırmışlar, əhalini incidirdilər, narazılıq baş alıb gedirdi və əhali nə edir? Şirvanşah 1-ci İbrahimə müraciət eləyir ki, gəl bizi bu zülümdən xilas elə. Yəni burada Toxtamış və yaxud da Şeyx Üveys Şirvanşah 1-ci İbrahimin Təbrizə daxil olmasına görə üsyan qaldırmırlar, əksinə Şirvanşah 1-ci İbrahimi özləri çağırırlar. Cavabımız olur E variantı. Respublika dövründən fərqli olaraq imperiya dövründə respublika eramızdan əvvəl 509-dan eramızdan əvvəl 27-yə qədər davam edib. İmperiya eramızdan əvvəl 27-dən bizim eranın 395-nə qədər davam edibdir. Bütün İtaliyanın işğalı başa çatdırıldı eramızdan əvvəl 3-cü əsrdə. Respublika dövründə xristianlara açıq ibadət etmək hüququ verildi. 313-cü ildə Milan fərmanına əsasən bu da imperiya dövrünə düşür. Digərlərinin hamısı demək aiddir respublika dövrünə. Xəritədə ştirixlənmiş ərazilər demək burada bu göldür, bunu çaşmayın heç vaxt. Burada söhbət Şəkidən və İrəvandan gedir. Şəki və İrəvanın demək oxşarlıqlarına baxaq. Qazaq Şəmkətli Borçalı malların cüzlərindən hazırlanmış Şəkiyə aiddir. Urmiyaya tabe olublar 1759-da. Hər ikisi Qarabağ xanlığı ilə mübarizə aparıblar. Hər ikisi 2-3 Xürsət bəylərbəli ərazisində yaranması bu İrəvana aid olur. Demək 1520-ci illər və 1780-ci, 1680-ci illər daha doğrusu Osmanlı tarixinə aid oxşar cəhət Rusiya ilə müqavilə
demək 1681-də var, həmin dövrdə yoxdur. Müqəddəs birliyə qarşı mübarizə bu dövrə aiddir. Durğunluq yenə aid deyil, heç birinə səhvlərlə mübarizə yoxdur. Demək, hər iki dövrdə. Bu, Viyana üzərinə yürüşdür 1529-1683. Uzun Həsən Avropa dövlətləri diplomat danışıqlar aparmaqda məqsədi. Baharlı o, Bayandurlu idi, Trabzon geri qaytarmaq istəyirdi. Avropa ilə əlaqələri gücləndirmək istəyirdi. Yəni, 4 yanlışdır. Mehmet ilə onun mübarizə aparıb bu arada. Böyük coğraf kəşflərinin nəticələri okeanlara keçir, bu doğrudur. Bu səlib yürüşləridir. 1-3 qeyd edə bilərik. Bu da yenə səlib yürüşlərinə aiddir, coğraf kəşflərə aid deyil. Xranluca ardıcıllıq Qarabağ döyüşü 1829-da və 1797-1805, 1785, yəni bunu da düzmək artıq asandır. Söhbət müvəqqəti idarə deyirsə, hardan gedə bilər? Şeyx Şaban Həmzət bəy Carbala kəndindən. Qarabağ bölgəsi Naxçıvandır, Lənkərandır. Yenə Quba bölgəsidir. Reformasiyanı uyğunlaşdıraq. İkinci Henrix hakimiyyətdə deyil reformasiya dövründə. 1-2-3 buradan qeyd edək. Jean Calvin olubdur Fransada. Asburq sazişi imzalanıb Almaniyada. Demək, düzgün yazaq. Daha sonra parlamentin kömək ilə bu İngiltərədir və Martin Luther kəndlər arasında reformasiya rəhbəri idi. Kəndlər arasında Thomas Müncer idi, hansı ki mübarizə aparırdı orada. Demək. Aha, burada Şərqi Gürcüstan ilk dəfə kimi Carbalakən. Aydındır, aydındır. Demək, birbaşa suallara baxaq, vaxt itirməyək. Demək, Rusiya hakimiyyətinin o cümlənin General Sisyanovun Carbalakən işğalına böyük əhəmiyyət verməsinin iki səbəbi. Elə ümumiyyət mətnində də göstərilibdir, hansı ki iki səbəb olaraq nə qeyd eləmək olar. Demək, yaza bilərik ki, dağlı xalqlarının azadlıq mübarizəsinin qarşısını kəsmək istəyirdi. Sonra Azərbaycan içlərinə doğru irəliləməkdən ötəri Carbalakən ələ keçirmək istəyirdi. Cəmaatlığın əlverişli strateji coğrafi mövqeyini qeyd eləmək olar. Gürcüstanla Azərbaycan arasında yerləşən mühüm demək, yolun üzərində yerləşməsi. Yəni, bunları qeyd eləmək olar. Yəni, Azərbaycan içlərinə doğru irəliləməkdə mühüm belə deyək də, imkan idi Carbalakən ələ keçirilməsi. Antlı öhdəlik harada imzalanıb? Antlı öhdəlik Tiflis şəhərində imzalanmışdı bu 1803-cü ilin aprelində. Sənədin şərtləri təbii ki, daxili müstəqilliyini saxlayır, Rusiyanın himayəsinə keçir, Tiflisə girovlar göndərməli idi, öz ərazisində rus qoşunları yerləşdirməli idi, ən əsası ipəklə xərac ödəməli idi. Bunlar antlı öhdəliyin şərtləri idi ki, bir daha qeyd edeyim ki, hazırlıqlarımıza qeydiyyat davam edir. Həmçinin istər kurs sınaqları, istər Dövlət İmtahan Mərkəzinin qarşıdan gələn qəbul imtahanlarının və ümumilikdə bütün vacib test dərs izahlarının hər biri kanalımızda yerləşdirilib və yerləşdirməyə davam edir. Siz də ona görə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, ən son yeniliklərdən ilk siz xəbərdar olasınız. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.